xatir Muhammed və ali Muhammed salavat Hazreti İmam Rıza Aleyhisselamın qapısından hacətlərimizi almağımıza xatir, müşkillərimizi həll asanlığını tapmağımıza xatir Muhammed və ali Muhammed salavat Hazreti İmam Rıza Aleyhisselamın qardaşının oğlunu ziyarət elədiyi Seyyid Muhammed'i inşallah indiki ziyarətimiz bu gördüyümüz qəbir Ayətullah Şeyh Təbərsinin ziyarətidir. Muhammed və Ali Muhammed sələvat Ayətullah Şeyx Təbərsinin ziyarətidir. Ayətullah Şeyx Təbərsi kimdir? Dövrünün ən böyük alimlərindən olur. Şeyx Təbərsinin dövründə İran ölkəsində belə bir vəziyyət yaranmışdı ki, çox aclıq idi, çox kasıblıq idi. İnsanlar bilmirdilər nə cürünə dolansınlar. Hətta gedərdilər yeni dəfn olunan qəbirləri açardılar oradan. Meyitləri götürərlər və onların kəfənlərini açıb, aparıb, satardır. Ayətullah Şeyx Təbərsi bunu öz kitabında qeyd edib ki, deyir, bir günləri Allah mənim canımı aldı və mən gördüm ki, məni qoydular qəbrə və mən qəbr evindəyəm və mələklər gəldilər, məni sorğu-sual eləmək istəyəndə mən Allaha dua elədim. Dedim, ilahi, mən neçə illərdir İslam aləmində, İslamda elmim var və tələbələr yetişdirirəm İslama, böyük təsirim var, səndən bir istəyim var, mənim canımı qaytar və mən Allahın kitabı olan Quran-ı Kərimi təfsir edeyim. Və hal-hazırda da ağanın bir çox təfsir kitablarını oxuyuruq və deyir, mən təfsir edeyim, o kitabı başa çatdırım, ondan sonra mənim canımı yenidən alarsan. Və həmin vaxtı da Ayətullah Şeyx Təbərsini dəfn ediblər və bunu bilən İrandan bir cavan oğlan bilir ki, yeni dəfn olunub, həmin vaxtı gəlir, ağanın qəbrini açır, ağanın qəbrini açanda Allah, bu da Allahın bir planıdır, Allahın inayətidir. Allah ağanın canını qaytarır ağaya. Ağanın canını qaytarır və həmin şəxs elə bir vəsilə olur ki, ağanın qəbrini açır ki, ağa oradan çıxa bilsin. Amma niyyəti o idi ki, gəlsin, onun kəfənini götürsün, aparsın, satsın. Və ağa oradan ayılandan sonra başlayır Allahla nə cür əhd eləmişdirsə onu yerinə yetirməyə. Başlayır Quran təfsir eləməyə. Neçə müddət keçir ağa Quranını təfsir eləyib bitirəndən sonra, Quranı açıqlamasını yazandan sonra, ondan sonra Allaha deyir ki, ilahi, mənlə sənin aranda olan əhdimiz daha bitdi. Yəni, sən mənim canımı qaytardın, mən də sənə demişdim ki, Quranı təfsir eləyim, ondan sonra mənim canım aldı. İndi də mən təfsir eləmişəm Quranı və mənim canım aldı. Ondan sonra o hamısını da öz məxsusi kitabı var ki, o kitabda qeyd edib ki, bunun başına bu iş nə cür gəlir. Və ondan sonra da ağa şəhadətə çatır, hətta böyük alimlərimiz deyirlər ki, Ayətullah Şeyx Təbərsi zamanın imamı, imamı zaman ağa ilə görüşən alimlərdən olur. Allah dünyasını dəyişmiş alimlərimiz, üləmalarımız, ustadlarımızın günahları bağışlasın. Allah onları Peyğəmbərlə, Əhl-i Beytlə məşhur eləsin. Hələ xüsus da Hadşahın qardaşımız inşallah ki, Hadşahın qardaşımız neçə illər Azərbaycanda, Azərbaycan əhalisinin %90-ının İslama gəlməyinin ən böyük səbəbkarlarından biridir. Allah onu da tanıtdığı, tanıtdırdığı Peyğəmbər və Əhl-i Beytlə məşhur eləsin inşallah. Allah